Bakıda avtomobilin yük hissəsində mənşəyi məlum olmayan ət aşkarlanıb. Bu barədə Azərbaycan Respublikasının Qida Təhlükəsizliyi Agentliyindən məlumat verilib. Bildirilib ki, nəzarət tədbirləri çərçivəsində agentliyin müfəttişləri tərəfindən Daxili İşlər Nazirliyinin əməkdaşları ilə Bakı şəhər Qaradağ rayonu Lökbatan qəsəbəsi ərazisində birgə keçirilən reyd zamanı fiziki şəxs Məmmədov Emin Əliquluoğluna məxsus 99CY884 dövlət qeydiyyat nişanlı Mercedes markalı avtomobilin yük hissəsində baytarlıq sanitariya və sanitariya gigiyena tələblərinə əməl olunmadan müvafiq baytarlıq sənədləri olmayan kəskin qoxuya malik ümumi çəkisi 120 kilograma yaxın sümükdən ayrılmış, mənşəyi məlum olmayan ət aşkar olunub. Ekspertizanın aparılması məqsədi ilə nümunələr götürülərək Azərbaycan Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyasına təqdim edilib. Faktla bağlı qanunvericiliyə uyğun olaraq müvafiq tədbirlər görülüb. Məhsullar saxlanıca verilib və dövriyyəyə buraxılmasının qarşısı alınıb. Araşdırmalar davam etdirilir.